Allah rəhmət eləsin. İndi sizə söz verilir, tərbiyə işləri üzrə direktor müavini Şahmurad müəllim. Minnətlə, təhkidlə Bakı dəvət edədi. Çünki
tam səhnə deyirəm, gözəldir dünyanın balaları, gənclər, fidan balaları, həqiqətən Azərbaycanlı onun bölüm varcası, Azərbaycan xanlıqlara bölünmüşdür. Bir yandan surətin dəstəsi gəncədə, bir yandan Əlikranın dəstəsi talışmalar nəsəsdir, bir yandan sadalçılar, yəni Azərbaycan xanlıqlara. Həqiqətən də həmşə olduğu kimi, istər birinci hakimiyyət dövründə, istər zədər hakimiyyət, ikinci hakimiyyət dövründə, Azərbaycan xalqının heydələri, məsəl ömrünün 60 ilini Şam kimi Azərbaycan millətinin, Azərbaycan dövlətinin, Azərbaycan xalqının onu təhrik edir. Bax, bunu siz qiymətlərdiniz. Bax, bu gün bizim buradan mövzudur olmaz və sizlərlə, bizlərlə və o 200 dövlət içərisində Azərbaycan bayrağının davalanlığı biz bunu önlərə qoşdur. Dünyada 5-ci bir millət var, xalqın. Görürsən, cəmi 200 dövlət. Və onlar da azadlıqda mücadilə aparırlar, vuruşurlar, müstəqilliyinə namurlar. Görürsən, necə qoşmaq qalmamız ki, özünün qərbdə ilk müsəlman türk dövlətdir. Və bizim bayrağımız 200 dövlətin bayrağı. Və həqiqətən bunu da deyim ki, çox dövlət başçıları var, çox prezidentlər var. Bəzilərin müvəqqəti gəldi 5-10 hakimiyyətə. Ancaq bəzi dövlət başçıları da var ki, prezidentlər var ki, onlar xalqın liderinə çevirir, qurum öndərə çevirir. Biz bunlardan çox başıq. Biz bunlardan De Gaulle, Mustafa Kemal Paşa'da Türk'ü, Heydər Əliyevi, Cavahirlər Əliyevi, görürsən, bunlar əbədiləşir. Cismən onu öndər arasında olmasa da onun fəlsəfəsi, onun ideyası, onun tutduğu dəstəkə bu gündə Cənab Ali Baş Komandan, Müzəffər Ali Baş İlham Əliyev tərəfindən hər tərəfli ikinci şəkildə həyata keçirilir. 2003-cü ildə ki, onun öndərimiz cismən arasında girdi və o oğluna vəsiyyət edildi ki, mən İlham Əliyevə özüm qədər inanıram, bu gündən sonra Azərbaycanda mən görmədim yarınca qalan işləri İlham Əliyev layiq edir, dəsəsə gələcək. Və bunu öndərimiz Cənab Prezidentimizə vəsiyyət edir. Və bizim Cənab Prezident ona görə xoşbəxtdir ki, o Heydər Əliyev məktəbi keçmişdir. Həqiqətən də Heydər Əliyev məktəbi, Heydər Əliyev ailəsində demək. Onun fəlsəfəsini, onun dəstək həddini öyrənmək, onun özü də böyük bir hər insanın kəsindir. Və 2-3 ildə ki, İlham Əliyev hakimiyyətə gəldi və qəti mövqeyini bildirdi ki, bu itirilən torpaqlar qayıtmalıdır. Bizim Qarabağ, gözəl ölkələr, Laçınımız, Şamımız, Kəlbəcərimiz, Cəbrayımız, Ağdamımız, Zəncilanımız, bunu da qaytarmaq üçün güclü iqtisadiyyat olmalıdır. Ordu birliyi olmalıdır. Millət, xalq, dövlət birliyi olmalıdır. Ağız birliyi olan yerdir. Qudur mərkəz. Ona görə iqtisadiyyat gücləndir. Muhtəlif rəft kamarları zamandır. Yəni, Azərbaycan özü öz sərhədinə yəlir. Daha bunun kimi qırmızı periyat kimi tamam. Biz ona görə birinci Qarabağ müharibəsində biz torpaqları dedik ki, Azərbaycanda vahid yox idi, Azərbaycanda hərsəməsliyi var idi, Azərbaycanda millət səfarətçisi də yaşayırdı və Azərbaycanın xalqında gələcəyə ümidi. Və onun da qarşısını məhz Heydər Əliyev zəkası, Heydər Əliyev fəlsəfəsi, Heydər Əliyev dəstəkləri var. Maqsədini deyir ki, bizim də bu dövlətində bizim kimliyimizi qaytardı və dünyaya sübut etdi ki,
Azərbaycan türkləri bu bayrağı gördü və öz torpaqlarını hər an ala bilər. Göz qabağı oldu 2020-ci ildə siz neçə yaşınız olardı bilmirəm. Və hətta siz yaşda bildim. O cümlədən vətən müharibəsində türkçülük bizim kollecimizdə öz növbəsiz verdi. Bizim kollecimizin də şəhidləri, bizim kollecimizin də qazilərini, bizim varlarını, kim ayağını dedi, kim qolunu dedi, kim başını istəsini dedi, bizim kənanlar rikodurdu, kənan. İndi Teyrək Üniversitesinin tələbəsində ayağını biri yoxdur. Bizim ikimiz var, başının bir istəsi yoxdur. Bizim kamilimiz var, bizim qazimiz var, bizim şəhidimiz var, samana, antiterror. Əməliyyətində şəhid olur. Biz onu hər birini ziyarət edirik, qazilərimizə də ziyarət edirik. Onlar bizim qürur rəmqəyimizdir. Mən bir də deyirəm, hər bir, biz deyirik 2783 şəhid, yüzdən artıq taliyə bilməyən bizim cavablarımız, minlərlə qazilərimiz var. Mən hər bir şəhid qarşısında, onların qarşısında baş yaşayacaq, onların valideynlərlə mənlərlə o qazilərimizə acil şəhid. Bir cür həqiqətən də onlar bizim qürur həqiqətən də şəhidlər ölür. Bəli, şəhidlə həmin o cəsar olmadı, fidan qalanan. Bizim qurbaqları qaytardılar, fikirlədir. Ancaq özlərinə qaytardılar. Canları, qanları, cəsədləri baxsın. Yəni onların qanınla yazıldı Azərbaycan torpağı. Bax, bu gün bizim burada mövcudluğumuz, bu gün bizim başkış gəlməyimiz, biz onlara qoşmuşuz. Yəni, anım günü dəndə sizin onun mənasını bilməlisiniz. Bu deyil ki, mən fizikanı zəyib oluram, kimyanı zəyib oluram, tarixi zəyib oluram. Ancaq biz tarixi. Hətta tarixini bilməyən qəhrəmanlar tarixi yazdı. Tarixi deyən insanlar gənclər getdi Qarabağda tarixi yazdı. Əbədiyyətə qoğuşdur, şəhidin zirvəsinə qaldı. Bax, biz bu gün onlarla fəxr edirik. Biz bu gün onların ruhu qarşısında baş edirik. Biz bu gün onları olan dinlərin əllərini onlara qoşmuşuq ki, bizim qamətimiz üzərində. Həqiqətən də 35 ildə biz nələr çəkik Azərbaycan xalqı. Nə qədər bizim matəm günləri keçir, bu gün Qarabağın sübutudur, bu gün Laçının sübutudur, bu gün Kəlbəcərin işğal günüdür, bu gün Ağdamın işğal günüdür, bütün qara bayraqlarla da qoşmuşuq. İndi şükür edirik ki, torpaqlar şükür edirik ki birinci Qarabağ müharibəsində şəhid olan bizim balalarımızın ruhlarına çıxmaq üçün bizim o boyda Xocalı Xocalı dərdini dünyada ana olmuyor heç kəs burada həqiqətən ağır dərdini heç kəs orada bizim 3 yaşından 95 yaşından ana babamız, bazalarımız, gözlərini çarptılar, hamile qadınları şişəni keçirdilər, dişlərini çəkdilər. Biz demirik ki, Azərbaycan xalqı hər bir millətə görməliyiz. Biz demirik başqa millətə qarşı bizdən öncə biz düşmənimizi tapalıyıq. Bu erməni vandalları əsr boyu Azərbaycan xalqının başına neçə dəfə müsibətlər gətirir və çox əfsuslar olur ki, Azərbaycan millətə humanistlik edir. Unutqanlıq edir, gətirdə tutuşu Farkinin müxtəlif yerlərində, Azərbaycanın ən gözəl cümşələrində o haylar yaşır və satıq dönəmi. Hətta Sovet dönəmində də Qərbun Azərbaycanda olan Azərbaycan türk toponimlərini, şəhər adlarını dəyişirdi. Buna qırmızı imperiya göz yumurdu. SSR dövləti deyildi, SSR böyük bir dövlət idi. 15 ilə bu kabarıcıya qardaşlıqı belə deyil, ikili siyasət edir. Ona görə, əziz gəlsin, əziz tələbə, siz bunu yaddaşınızda saxlamalısınız ki, siz müzəffər xalqın meydanlarısınız. Müzəffər xalq, qələbə çalmışlardır. Məhz ona görə də nə qədər şəhidlərimiz var, nə qədər bizim analarımız göz yaşı tökür, düzdür. Ölür mənfəyəmizdə şəhər ancaq ana üçün evlat kimədə o ürəyinin parçasını dedir, hər bir ana üçün. Yəni nə qədər bizim şəhidlərimiz var, qırmızı bayraq, suvay, filə,
sakindən 18 yaşında, 19 yaşında, 20 yaşında general olarak bizim generallarımız gedir, polkovniklərimiz gedir. Nə üçün? Həqiqətən də Azərbaycan xalqı xoşbəxt xalqdır ki, vətən müharibəsində bir dənə Ferrari, yəni ordudan yayılan olmalı. Hamı gülə-gülə, sevinə-sevinə vətənin qalmasını qalmalı. Yəqin siz olub bu epizodları görmüşsünüz. Vətən müharibəsi başlayanda Azərbaycan xalqının həqiqətən də könüllü olaraq bizim gənclər hərbi komissarlara axına baxırdı ki, o cümlədə Cəbəl bölgəsində yaşayanlar, Tobud olsun, Gədəbəy olsun, xalq, dinçilər, analarımız, bacılarımız, hamısı cəhəyə qoşuldu. Yardım aparıldı. Çörək aparıldı gənclərə. Bizə bu millətin birliyi başlarına düzəbəl almış. Millət bir olsun, bir yeni bir olsun, ona görə 44 gün müddətində 35 ilə təsəvvür edin. Bu bir mənalarında Azərbaycan güclərinə qarşılıqlar növbədə bax ki, təsəvvür edin. Bütün bu torpaqlar bizim tarihimizin, bizim formumuzun mənalarında, bizim arxitektur binalarımızın mənalarında, bizim təhsil ocaqlarımızın təsəvvür edin. Görürlər, Cəbrail alandı, Zəncivan alandı, Qubadlıq alandı, Şuşa, 8 noyabrda dedikdə Şuşa alandı və erməni vandalları təslim oldu ki, biz təslim olurum, biz razıyız, barışıq və vaxt edər ki, Ağdamın Kəlbəcəri açıqı dedik, cəzə verir, biz bizə vaxt edir, 15 gün çıxar ki, biz təslim oluruq, biz Azərbaycan olsun qarşı təqdim edəmcədir. Və bizim ordumuzun, o rəşadətli ordumuzun təşəkkürləşməsində bizim böyük qardaşlarımız Anadolu türklərinin həqiqətən də NATO standartlarına uyğun yeni yaşmadır. Bütün dünyanı lərziyə gəldi. Hətta Amerika ordusu lərziyə gəldi ki, Azərbaycanda bilirdim, yaşmadır. Qayalara da silahsız, əliyalı, təsəvvür edir. Şuanın alınmasında, Şuanın alınmasında bizim baxıq Azərbaycanın rəşəkli qəhrəman olanları təsəvvür edir, salqayalar. Nə ilə? Bir dənə uçaqlar. Və Şuraya daxil ol və cəhəni xəbər olmadan və gedirdə Şuan alınmasın. Dünyaya həqiqətən də Anadolu qorunan bir qələbə, mühtəşəm bir qələbə gözünü bilirsiniz ki, bütün Azərbaycan ərazilərində yaxın almışdır. Və Bunu tam səhvən deyirəm. O vaxt bizim alimlərimiz,
Nə qədər Azərbaycanda 30 minə yaxın erməni haqsız qalmışdır. 88-ci ildə burdakı erməniləri, o qərb Azərbaycandan gələn Azərbaycan türkləri burada da çıxmaq istəyirlər. 300 min bizim soydaşımız qərbin Azərbaycandan bilavasitə Moskvanın rəhbərliyi ilə dədə-baba yurdlarla didərgin düşdürər. Gəliblər, bu ermənilər bu hayla çıxmaq istəyirlər. Nəinki var ki, elə də Azərbaycan rayonu Şəmkir olsun, Hals olsun, Qəbər olsun, gözəl yerlərdə çıxmaq istəyirlər. Təsəvvür edin. Burada Azərbaycan, indi 30 min cəmi Azərbaycanda Qarabağ erməni var. Bütün dünya ayağa qalxıb ki, bunlar qaşqındılar, köşkündülər, nədir? Heç iki. Ancaq 300 min Azərbaycan türkünün taleyinə iki maraqlanmır ki, bəs o boyda indiki Ermənistan dediklər bu Azərbaycan türklərdən olmaq. Orada yaradır İravan dediklər, Rəvan xanlığıdır. Adını qoydular Yerevan, dəyişdilər bütün adları, bilərək də dəyişdilər, fikir verir. Buna dünya bir mahkum bunu gördükdə var mədə bizim dostumuz kimi bizə kömək elədi ki, həməşə olduğu kimi Anadolu türkləri, başda da Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan. Yəni mənəvi dəstək verdi. 44 gün müharibə dövründə hər gün Türkiyədən bir vəzifəli şəxs gəlirdi, cənab prezidentlə görüşür, yuxarı. Yəni deyirdi, mən sizə dedim, Pakistan, əsr əvvəllərində Pakistan, Hacı Zeynalovun təxiri, Pakistan halkı tam xəstəliklə nəzər çəkilir, qırılmış tam xəstəliklə. Ona yardım edin, doğru mu Pakistan halkı indiyə qədər olurdu, bizə dəstək edildi. Özümüz gördük Azərbaycan xalqını yanıq. Yəni dəstəkləndə biz də mənəvi dəstək edilmişik. Ona görə bütün dünya özümüz bilirsiniz ki, adi götürdü Xocalı soruqdurma. Dünən Gözqafı soruqdurdu. Xocalı soruqdurdu. Dünya bunu görür. Ancaq güya 1915-ci ildə Azərbaycan güya Anadolu türkləri ermənilər qarşı bir soruqdurdu. Olmayan bir hadisəni onlar sübut eləməyə çalışır ki, cəsəsdə olur. Onlar Azərbaycan 18-ci ildə də Şamaxıda görürsünüz, təzə məzarlar var, Quba'da. Onlar sübut eləmişdir. Və o vaxt ki, Bakı qanları, Şamiyanlar, Azərbaycan xalqını Bakıda, Şamaxıda, Quba'da qırğınlar edirdi. Yenə Qafqaz ordusu gəldi, vurub başladı. Başlığına gəldi Azərbaycan. Hətta Azərbaycan Cumhuriyyəti elan edəndə Azərbaycan Bakıya gələn qiymətli Cumhuriyyəti. Gürcüdülər, Tiflisdə fəaliyyət göstərdi, sonra Gəncəyə gəldi. Ondan sonra o ki, Qafqaz silah ordusu gəldi, orada erməni vandallarını tamamilə buradan çıxardı. Ondan sonra Bakıya köçdü. Yəni bunlar tarix boyu, əzizlər, tarix boyu bizi nə qədər şəhidlər. İndi Şamaxıya gedən, yəni görür Şamaxı yolundə bir türk qəbəri. Şamaxıya çatmamış. Yəni o vaxtda nə qədər türk şəhidi oldu. Bizim bu çəmbərə, indiki şəhidlər xiyabanında nə qədər necədir? O vaxt köpəyə gələndə türk əsgəri olacaq ki, burada şəhid oldu. Hətta 90-cı ildə ki, biz onda tələb edik 20 yanvar şəhidlərini. Bax, bu şəhidlər xiyabanı, onu da bilir. 18-ci ildə şəhidlər xiyabanı. Ondan sonra Rus qırmızı imperiya, orada restoranlar, Kirovun heykəlini qoydu, əyləncə mərkəzləri. Hətta biz 90-cı ildə şəhidlərimizi dəfn edəndə orada köhnədən qalma qəbirlər bizim 18-ci ildə erməni soyqırmına məruz qalmış. İndi İlham Fərizədən sonra bir neçə yazılıb naməlum qəbir. Onlar bizim köhnə qəbir 18-ci şəhidlərinin cəsədləri qalmışdır. Biz burada dəfn edilmiş. Yəni, bilməlisiniz, neçə dəfə köhnə şəhidlər qəbirlərini dəyişir. Bax, bu çəpərə, kənd yerlər o qalırsaqlığa. Yəni, bugün bu tədbirin də məqsədi odur. Bütün Azərbaycanın hər bir bölgəsində, özünüz bilirsiniz, nə qədər şəhid yanalar var. İndi saat bugün birdə Yasamal rayonu İcra Hakimiyyəti, Yasamal, Təzəfər məscidində şəhidlərlə bağlı tədbir keçirir. Şəhidlərə dualar var, onların var deyilməli, qazilər də, indi bizi də dəvət edirlər. Bundan sonra, yəni Azərbaycanın bütün bölgələrində elə də bizim qazilərimiz kim
kim ayağını koydu, kim kolunu koydu, kim başını koydu, bilirsən. Biz onların karşısında yaşar, hürmet edin. Onlara saygıyla yanaşmak. Şehitlerimizin, əziz analarım, ne kadar Qəsəmən rayonu olsun, her rayon olsun, adi. Adi mənim kəndlər, mənim kəndlər, 17 şehit. 17 şehit. Sumqayıtda yaşayış varsa, elə bir ananın iki oğlu gedib, bir ana xanım var Sumqayıtda oğlu, Ruslan şehit oğlu qadın, bir oğlu da üçü bir səyavuş qadın. Analar, ana var üç evladı şəhid və fəxriliyici, təsə ana var iki evladı şəhid. Bilirsiniz, bu şəhidi həqiqətdə əl çatmaz, bizə şəhidlər ölürlər. Şəhidlər ölümləri ilə ölməzliyə qovuşurlar. Biz bu gün varıq, basa bakım, hərbəmizdir. Ancaq neçə ki, Azərbaycan adında dövlət, Azərbaycan adında məmləkət, Azərbaycan milləti var, o şəhidlər var. Sadəcə cizlə yoxdurlar, o 10 milyonların, 40 milyonların Azərbaycan türklərinin qəlbinə kökür şəhidlər. Neçə ki, demir ki, ulu öndər cizlə aramızda olmasa da artıq o qəlbində yaşır, artıq onun ideyaları yaşır. Elə də bax, bizim şəhidlər ölürləri ilə ölməzdir. Şəhidlər bizim Qarabağımızı qaytardılar, özləri qaytardılar, bax, faciəz, təsəvvürlər və birinci Qarabağ müharibəsindəki torpaqlar idi. Onlar biz yaşda, səhvə itiraf edirəm, biz yaşda insanların günahı idi ki, 18 yaşında, 19 yaşında bizim balalar o günahımızı idi. Bizim yediyimiz səhvləri düzəltdi, öz cəsədləri, qanları bahasına bu torpaqları qaytardı və bütün şəhidlər, o cümlədə birinci Qarabağ şəhidlər, ruhunu şad elədi ki, torpaqlar qayıtdı. Onda ruh rahat. Yoxsa ruh həmişə gəzdir. Valideynində gecələr imkan verir. İndi bax, Azərbaycan xalqına görə xoşbəxt xalqdır ki, onun müzəffər ali baş komandanı var, onun dəmir qumluğu var. Mən sizə əmr edirəm ki, bizim hələ yarısı qalan, necə cənab prezident müzəffər ali baş komandan ki, Şuşa alanda, getdi şəhidlər xiyabanında, dedi ki, mən xoşbəxt prezidentəm ki, ata vəsiyyəsini yerinə yetirdi. Yəni, Şuşa alanda İlham Əliyevin baba vəsiyyətlər var ki, mən sizə əmr edirəm ki, Zəngəzurumuz dalacaq, Göyçəmiz dalacaq, Rəvan xanada, Rəvan şəhəri dalacaq, biz qayıtmalıyıq. Bu müvəqqə həqiqətlərini gözə 35 il gözlədik, alalım. Biz o torbaqlara qalq, çünki ona bizim mənəvi haqqımız var. Çünki orada uluyan babaların ruhlarımızı çağırır. Onlar da qoşmuşlar. Biz qoşacaq. Düzdür, çətin olsa da. Nə qədər biz xarici dövlətlərə qarşı bir yandan daxili çəkişmələr, bir yana mübarizə aparırsa, deyir, haqq nədirlər üzülməz. Bir daha mən hər bir şəhidin ruhlarına səcdə qılam. Onların valideynlərinin əllərindən öpürəm. Hər bir qazimizə Allahdan acil şəfa diləyirəm. Müzəffər Ali Baş Komandana can sağlığında hər birimiz onun dəstəxəttə tərəfində sıxırləşirik. Azərbaycanın çəhərləməsi zanına çox sağ olun, minnətdarım. Bu gün münasibətlə çıxış eləmək istəyənlər, ya məlum olsun, tələb olsun, buyur, xayiş edirəm, hər kəs öz sözünü gəldi. Kim danışmaq? Buyur, buyur, bu gün 27 sentyabr günüdür, anı günüdür və mən burada çıxış etmək istəyirəm, icazənizlə çıxışıma başlayıram. Salam, hörmətli müəllimlər və tələbələr. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağına işğaldan azad edilən torpaqlarda dalğalandırmış, ərazi bütövlüyümüzün uğrunda qəhrəmancasına canını fəda etmiş zabitlərimizi və əskərlərimizi, şəhidlərimizi dərin etirafa yad edirəm. Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusu böyük
vəfat etmişdir. Tarix yazan qəhrəman ordumuz, əsgər və zabitlərimiz, arxa cəhbədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız bir yumruq kimi birlik və həmrəyini nümayiş etdirərək düşmənə sarsıcı zərbələr indirmişdir. Azərbaycan özünün haqq uğrunda mübarizə aparmaq əzmini, əsl döyüş ruhunu bütün dünyaya nümayiş etmişdir. Torpaqlarımızın azad olunması uğrunda vətən müharibəsində iştirak etmiş qəhrəman oğullarımızın nümayiş etdirdikləri misilsiz rəşadətin xalqımızı qürurlandırdığını, rəşadətli vətən övladlarının döyüş yolunun, onların şücaətinin, fədakarlığının gələcək nəsillərə həmişə örnək olacaq. Torpaqlarımızın azad olunması uğrunda vətən müharibəsində kollecimizin 2 müəllimi və 36 tələbəsi çıxış etmişdir. Çıxışımız sonunda vətən müharibəsində qəhrəmancasına şəhid olmuş, Xudayara həsr olmuş şeiri səsləndirmək istəyirəm. Qeyd edim ki, şeiri müəllifi kollecimizin tərbiyə işləri üzrə direktor müavini Şahmurad Məmmədovdur. Şahmurad müəllim 5 şeir kitabının müəllifidir. Onun bütün şeirləri yurda, vətənə, vətənpərvərliyə aiddir. 20-dən çox şəhidə şeir yazmışdır. Dastana döndü. Cəhbəyə yollandığı öz həvəsi ilə, döyüşə ruh verdi zümzüməsi ilə, təsnif oxuduğu şağraq səsi ilə Xudayar dillərdə dastana döndü. Savaşa qatılıb ön xəttə durdu, düşmənə çox ağır zərbələr vurdu. Dumandan özünə bir xeybə vurdu, Xudayar dillərdə dastana döndü. Səncərdə keçirdiyi hər bir anını vətən üçün fəda etdi canını. Müqəddəs torpağa köküfanına Xudayar dillərdə dastana döndü. Özü şəhid oldu, təsnifi qaldı, bu təsnif Xudayar adını aldı. Köçürdü ürəklərə, o kürsaldı, Xudayar dillərdə dastana döndü. Döyüşdə göstərdi şücayətini, torpağa, bayrağa məhəbbətini, işğaldan qutarmış öz məmləkətini, Xudayar dillərdə dastana döndü. Xudayar dillərdə dastana döndü. Allah şəhidlərə rəhmət eləsin. Köyün olaraq kapitan kimi qoşuldu.
O qadirəmizin şəhidini və yəni hər birinin biz minnətlə şükran və o qadirlərin də hər birini biz hələ o dönəmdə gittik. Baş çəkdik, həm maddi, həm mənəvi dəstək oldu. Sağ olsun, Tehniki Universitetin İstitadı rektorda, indi Kənan balımız orada olur, onun ayağında biri yoxdur. Hər şərəfi yaradır, istər kamil dövləti olsun. Bax, burada buyurdu, erti qurmasını da buyurdu, ayağının biri yoxdur. O danışır, deyir, deyir ki, döyüşlər gelir, deyir, ağır döyüşlər. Çıxmışı ki, sərhədli erməni səngərini yarı çıxmışı ki, üstə onda gördüm, deyir, ayağımın biri istidir, deyir, gördüm, nəsə istidir, ayağımın biri istidir, baxdım, gördüm, ayağımın biri yoxdur, təsəllət, uzlaşacaq. Və onun komandiri, Kamil dövlətin komandiri, mən də gördüm, bu həməşə WhatsApp-ında, bu gelir ki, dəkəşdər yapanda, komandir üstünə çox vururdudur, sonra söhbət edənlərlə, deyir, mənim komandiri görüb məni qanaqlar boşu gedir. Bunu çıxardanda komandir nə olmuşdur, təsəllət. Bax, belə bizim qeyrətli zabitlərimiz var. Fırat Həşimov kökür. Təsəllət elə, general idi, gedir səngərdə əsgərlə yanaşır. İndiki şəhidlərin çoxu zabitlərdir. Niyə? Birinci Qarabağ müharibəsindən, ikinci Qarabağ müharibəsindən fərqi ondan, yəni vətən müharibəsindən fərqi ondan ibarət idi ki, birinci Qarabağ müharibəsində körlər, kör təbii gənclər verirdilər, dirənin komandirlər çəkildi. Məni təsdiq edir. Ancaq ilk iki vətən müharibəsində irəli zabitlərimiz gedirdi, komandirlərimiz gedirdi. Və əsgər də görür ki, bunun komandiri orada şəhid olur, əsgərdən mənəni çəkildi. Bax, fərqi ondan ibarət idi. Hər bir daha. Hər bir şəhidə ruhlar qarışmış başa gələr. Hər bir nüvalı dinlərinin əllərini öpürəm. O qazilərimizə də acil şəfa deyirəm. Onların bu torpaq üzərində bu qazilərində. Şəhid olan mənələrində. Bir daha çox sağ ol. Bununla da üçüncü tələbimi yedirik başlasın. Sağ ol. Əcəl çəkəcək. Zaten her şey gider, onun için burada geri pozisyonuna zahmet olur.